devizimiz Azərbaycanı tanıyaq və tanıdaq. Məqsədimiz vətənimiz haqqında daha çox biliklərə yelənməkdir. Olsun Azərbaycan dili və ədəbiyyatı. Ədəbiyyatla aranız necədir ki? O qədər də yaxşı deyil. O qədər də yaxşı deyil bu? Ya Nəriman Həsənzadə, ya da Balaş Azəroğlu ola bilər. Balaş Azəroğlu mənə daha yaxın gəlir. Yaxşı bilirsiniz riyaziyyatı onda. Gələcəkdə riyaziyyatçı olmaq istəyirsiniz? Təəssüf ki, yox. Təəssüf ki, yox. Bəs kim olmaq istəyirsiniz? Mən həkim olmaq istəyirəm. Necə? Həkim olmaq istəyirsiniz. Nə həkim olmaq istəyirsiniz? İnşallah neyrocərrah olmaq istəyirəm. Neyrocərrah. Çox gözəl, yaxşı həkimlər bizə lazımdır. Demək olar ki, boş vaxtım yoxdur 11-ci sinif alaraq. Lakin boş vaxt olduqda musiqi dinləmək xoşlayıram. Musiqi? Hansı musiqiləri sevirsiniz? Bütün stillərdə musiqiləri qulaşıram, lakin dərs əsasən yazarkən Emin Sabitoğlu'nun bəstələrini sevirəm. İkinci qrupa hazırlaşıram və məqsədim biznesmen olmaqdır. Biznesmen olmaqdır. Çox yaxşı bir məqsədiniz var. Ədəbiyyatla aranız yaxşıdır mı? Əslində yaxşıdır, maraqlanıram ədəbiyyatla, amma maraqlanırsınız. Sualdan suala dəyişir. Sualdan suala dəyişir. Aydın. Bilmədiklərimizi araşdıraq, tədqiq edək, öyrənək. Yalnız bu halda mən də bilikliyəm deyə bilərik.